Videonun əslini Stendford Tib fakültəsindən Morgan Teis və həkim Laura Beck hazırlamışdır. Bu videoda sizinlə erkən yeniyetməlik dövründən danışacağıq. Bu mövzu son dövrlərdə valideynlər üçün böyük maraq doğurur. Onlar övladlarının vaxtından əvvəl yetkinləşməsi və kiçik boylu olmasından, həmçinin başqalarının təzyiqinə məruz qalmasından narahat olurlar və tez-tez Nəisə yanlış etdiklərini düşünürlər. Uşaqların düzgün qidalandırmadıkları yaxud da zərərli videolar izləmələrinə icazə verdikləri ilə bağlı narahatlıq keçirirlər. Gəlin erkən yeniyetməlik dövrü dedikdə nəyin nəzərdə tutulduğundan danışaq. Əvvəllər qız uşaqlarında yeniyetməlik dövrünün təqribən 10 yaşdan sonra başlamalı olduğu düşünülürdü. İlk göstərici də süd vəzlərinin inkişafı idi. 6 ay sonra qasıqda tüklənmə baş verirdi. Təxminən 12 yaşın sonu, 13 yaşına keçiddə ilk menstruasiya olurdu. Oğlanlarda isə belə düşünülürdü ki, inkişaf bir qədər gec, 11 yaşlarının ortalarında baş verir. İlk əvvəllər xəyalarda böyümə baş verirdi, 1 il sonra isə qasıqda tüklənmə meydana çıxırdı. 15 yaşından etibarən isə cinsi yetişkənliyə çatırdılar. Erkən yeniyetməlik dedikdə qız uşaqlarında 8, oğlan uşaqlarında isə 9 yaşından əvvəl başlayan yeniyetməlik dövrü nəzərdə tutulurdu. Yəni qızlar üçün 8 yaşından əvvəl inşap erkən hesab olunur. Burada yeniyetməlik dövrünün qeyd etdiyimiz hər hansı bir əlamətinin süd vəziləri qasıqda tüklənmə və ya menstruasiyanın 8 yaşından tez baş verməsi nəzərdə tutulur. Oğlanlarda isə 9 yaşından tez olması erkən sayılır. Son zamanlarda bu təsnifat mübahisəli olub çünki 17000-dən çox qız üzərində aparılan geniş miqyaslı müşahidəyə görə Afrika əsilli olan Amerikalı qızların 25%-ində yeniyetməlik əlamətləri 8 yaşından əvvəl meydana çıxır. Həmçinin Avropoid irqə məxsus olanların da 7%-də bu əlamətlərə 8 yaşından daha tez rast gəlmək mümkündür. Ancaq biz hələ də bu təsnifatı qəbul edirik. Qeyd etdiyimiz yaşlardan öncə görülən yeniyetməlik əlamətlərinin tamami ilə anormal demək olmaz, ancaq yoxlanılmalıdır. Yeniyetməlik dövründə çoxlu dəyişkənlik mövcuddur. Bu dövrün başlandığı yaşın normaya uyğun olub-olmaması -olub -olub adığını demək çətindir. Buna görə də istinad edə biləcəyimiz göstəricilərə ehtiyac yaranır. Burada dəyişkənlik çox vacib sözdür. Dəyişkənlik əsas etibarı ilə genetikaya əsasən meydana çıxır. Burada vacib bilinməli olan məqam ailə üzvlərinin inkişaf yaşlarıdır. Anağın ilk menstruasiya olduğu yaş və atada yeniyetməlik dövrünün başlandığı və əsas inkişafın baş verdiyi yaş mühüm rola malikdir. Yəni dəyişkənlik genetikayla bağlıdır. Bu göstəriciləri bilmək və dəyərləndirmək lazımdır. Əgər anada ilk menstruasiya 10 yaşında, süd vəzləri isə 8 yaşında inkişafa başlayıbsa, qız övladında da belə olması tam normaldır. Lakin anada menstruasiya 14 yaşında olub, qızının isə süd vəzləri 7 yaşında inkişaf edibsə, bu narahatlıq doğurur. Erkək qeyri-yetməliyə səbəb ola biləcək faktorlar dən biri də uşaqların həddindən artıq qidalanmasıdır. Əvvəldə qeyd etdiyimiz 17 min uşaq üzərində aparılan tədqiqata görə avropaoid irqi üçün erkək yeniyetməlik əlamətləri bədəndə kütlə indeksi ilə əlaqəlidir. Yəni uşağın həddindən artıq qidalandırılması böyüməni sürətləndirir, nəticədə cinsi yetişkənliyi vaxtından əvvəl başlayır. Ancaq bu qeyd etdiyim Afrika əsilli Amerikalılara aid deyil. Onlar üçün başqa bir faktorlar mövcuddur. Ancaq yenə də bu faktor nəzərə alınmalıdır. Uşaqlarda yeniyetməlik əlamətləri erkən ortaya çıxdıqda bu valideynləri narahat edir və onlar pediatra müraciət edirlər. Bəs bu həqiqətən də problemdirmi? 7 yaşında bir qızdır və ya 8 yaşında bir oğlan yeniyetməlik dövrünün başlanması nə üçün normal hesab olunmur? Belə hal baş verdikdə nə üçün narahat oluruq? Bu çox vacib bir sualdır. Ona görə də uşaqlarını hansı mərhələyə qədər dəyərləndirməli və müalicə başlamalı olduğumuza bu sualla əsasən qərar verilir. Validenləri narahat edən əsas məqamlardan biri boyun uzanmasının dayanmasıdır. Böyümə vaxtından tez başladığı kimi erkən də dayanır. Bu da normada çata biləcəkləri boy uzunluğuna çata bilməməklərinə səbəb olur. Buna görə də boy problem yaradır. Təsiri uşağın yaşının nə qədər kiçik olması ilə bağlıdır. Yey yetməlik dövrü 3 yaşında başlayan uşaqda müdaxilə edilməsə boyu çox qısa qalır. Yey yetməlik dövrü 7 yaş yarımından sonra başlayan qızda isə Bu oyunda ciddi təsir görülməyəcək. İkinci məqam sosial göstəricilərlə bağlıdır. Validentlər övladlarının yaşlarına uyğun olmayan davranışlar göstərməsindən və yaxud hazır olmadıqları davranışlara məruz qalmasından narahat olurlar. Çünki yaşlarından böyük göründükləri zaman istənməyən davranışlara rast gələ bilərlər. Hətta cinsi istismar təhlükəsi də yaranır. Validentlər belə halların olmasından narahat olduqları üçün uşaqlarını pediatra aparırlar. Digər bir məsələ də nə isə yanlış etdiklərini düşünmələridir oduma organik qida məhsulları verməli idim, yoxsa istifadə etdiyimiz sabuna görə baş verdi. Bəcədə baxdığı filmlər səbəb olub kimi suallar onları düşündürür. Buna öz səhvlərinin səbəbi ola biləcəyindən narahat olurlar. Hətta plastik əşyalarda yaxud diş dolğularında olan qatqı maddələr haqqında düşünürlər. Ətraf mühitdə olan zərərli maddələrə görə narahatlıq keçirirlər. Yəni valideynlər müayinəyə gəldikləri zaman tez-tez biz nəyi yanlış etdik, hara da səhv etdik sualını verirlər. Bu zaman əvvəlcə sistemli dəyərləndirmə aparılır. İlk sual əlamətlərinin nə zaman başlaması və valideynlərin bunun fərqinə necə varmasıdır. Yer yetməlik əlamətlərini xarakterizə etmək çox vacibdir, çünki hər hormon fərqli əlamətlərə səbəb olur. Məsələn, qızda spesifik qoxusuz anaq və qasıqda tüklənmə baş verir, lakin süd vəziləri böyməyibsə, bu halda androyen, yəni kişi cinsi hormonları ilə bağlı problem olduğu məlum olur. Qızda süt vəziləri normal inkişaf edib, lakin bədəndə spesifik qoxu və tüklənmə yoxdursa, bu, estrogenlərin yüksək olduğunu, kimyəvi estrogenlərə məruz qaldığını göstərir. Fizikal müayinədən sonra problemin hansı hormonlarla bağlı olduğu araşdırılır. Bu göstəricilərdən hansısısa biri erkən yeniyetməlik diaqnozunda təsdiqlənsə də, müalicənin necə aparılacağı həmin göstəricilərin ümumilikdə kombinasiya ilə müəyyən edilir. Bunlara əsasən vəziyyətin nə qədər ciddi olduğunu qərar verilir. Problemin nə olduğunu tapmaq, hormonal sistemdəki anomaliyanın hansı səviyyədə olduğunu müəyyən etmək üçün ətraflı müayinə edilir. Erkən yetimlik diaqnozu qoyulan uşaqlarda çox hallarda dəyişikliklərin normal olduğu diaqnozu qoyulur. Təcrid olunmuş vaxtından əvvəl adrenarx adlanan bir vəziyyət mövcuddur. Bu zaman böyrəküstü vəzi hormonları ifrazolunduğu üçün qasıq və qoltuqaltı nahiyənin tüklənməsi sızanaq müşahidə olunur. Həmçinin körpə qız uşaqlarında izolyə halda süd vəzilərinin böyüməsi də rast gəlinir. Bu baş verərsə narahatlığa ehtiyac yoxdur, çünki 6 ay ilə 2 yaş arasında başlayıb öz-özünə düzəlir. Ancaq qızlarda süd vəzilərinin inkişafı və qasıqda tüklənmənin və oğlanlarda isə xayaların böyüməsi və qasıqda tüklənmənin baş verdiyi hallar bəzən idiopatik olur. Yəni yeniyetməlik doğru başlasa da səbəbini anlamaq mümkün olmur. Bəzən də bu patoloji olmur. İnkişafı tam getmiş olan, yəni yeniyetməlik dövrünü keçirən qızların 95%-ində vəziyyətin idiopatik olduğu, patoloji olmadığı düşünülür. Oğlanlarda isə 50% hallarda patologiya səbəbindən olur. Bu vəziyyət oğlanlarda daha az rast gəlinir, ancaq baş verdiyi zaman daha çox narahatlıq doğurur. Oğlan uşaqlarında erkən yeniyetməlik daha az rast gəlinən haldır, lakin daha çox narahatlığa səbəb olur, çünki daha ağırdır. Validillərə bu haqqda məsləhətimiz ki qız uşaqlarında 8 oğlan uşaqlarında isə 9 yaşından əvvəl yeniyetməlik əlamətləri rast gəlinərsə bununla bağlı pediatra müraciət etsinlər və övladlarını tam müayinədən keçirsinlər. Diqqət etməli olduğumuz digər məqam isə böyümənin normal olub-olmadığıdır. Yeniyetməlik dövründə olan uşaq çox sürətlə inkişaf edir. Valideynlər bunları mütləq bilməli, narahatlıq doğuran bir hal olarsa pediatrla məsləhətləşməlidir. Vəziyyət ətraflı dəyərləndirilməlidir.